Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa 187 nömrəli məktəb Tavaylıq Pajarnaya yaxın bir ərazidə 2 sot torpaq sahəsinin üzərində bax belə bir modelin tipli həyət evimiz çıxıb satışa. Evin torpağın çıxarışı var. Qeyd etdiyimiz kimi həm ipoteka yararlıdır, həm qeydiyyata düşmək olur. Bir zal, 3 yataq, bir mətbəx, bir sanzeldən ibarətdir. İnşallah həyətin təqdimatını təqdim edək sizlərə və sonra keçid edək evin içərisini təqdimatına. İlkin olaraq qiymət 87 min manatdır. Reallıq varsa ev sahibi tərəfindən də endirim olunacaq. İnşallah dəyərli izləyicilərimiz evin belə deyək də Allah hər kəsin malına, mülkünə bərəkət versin. Yəni gözəl evlərdəndir. Kim alsa xeyirli uğurlu olsun inşallah. Bu giriş hissəsində sizlərə təqdim edək. Bu da giriş hissəsidir. Yerdən də ən azı 5-6 daş kürsülüdür inşallah. Və evin içərisinin təqdimatını təqdim edək. Koridorda, koridordan qeyd etdiyimiz kimi ayrı-ayrı otaqlardır. Bir zal, 3 yataqdan ibarətdir. Bura zal hissəsidir. Zal hissəsini sizlərə təqdim edək. Belə bir səliqəli bir zaldır. Və keçid edək digər yataq otaqlarının təqdimatına inşallah. Birinci yataq otağımızdır. Bunu göstərək sizlərə. Bu ikinci yataq otağımızdır. Bu isə üçüncü yataq otağımızdır. Hər otağın aboyu ayrı-ayrılıqdadır və kombinin xəttlərinə qədər atılıb. Bu isə mətbəx hissəsidir. Hamısı hazır bir vəziyyətdə qaz xəttlərinə qədər çəkilir və işıqlandırmalar hətta həyətin özündə bir evin içərisində var. Və keçək sanuzel hissəsinin təqdimatına. Sanuzel hissəsi tam hazır bir vəziyyətdə və aksesuarlarına qədər qoyulur, təhvil verilir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Tavaylıq Pajanın əraziyə yaxın məktəb və bağça və marşruta yaxın 2 sot torpaq sahəsinin üzərində evin torpağın çıxarışı var. Həm paket qupçet, həm qeydiyyata düşmək olur. Bir zal, 3 yataq, bir mətbəx, bir sanzeldən ibarətdir. İlkin olaraq qiymət 87 min manat. Reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq. Səhifəmizi izləyən üçün Məşdağa əmlak əməkdaşları rəhbərinə sizlər dərin təşəkkürümüzü.